üz üstünə götürür. Deyirəm qoza kişinin şotuna eyvalan qızlar, mənə yazır güyə sənnəsen ki. Solan yeməmsən niyə geyinirsən? Sözüm sənə dəyir. Hə? Altıma deyirlər sözüm sənə dəyir. Deməli sənə aiddidi o söz. Niyə yamırsan? Mən səndən danışmıram ki, ümumiyyətlə danışıram. Sənin adını çəkirəm, yox. Başqaları niyə söyüş söymürlər? Çünki sənə sözüm təsir edir. Çünki söz sənə aitti. Yiyəsi götürür söz ona görə. Burda söyənlərdə o sözün sahibləridir. Kim evli kişinin qucağında gəzir, kim cəmaatın ərini gətirib sığortalıb evinə xoxur. Ba elələridir burada söyənlər. Çünki sözüm təsir edir. Başa düşdünüz? Başqaları niyə söymür? Çünki başqalarına aid deyil o söz. Nəyinə lazımdır mən kimdən nə danışıram? Səni yandırır. Dünyada o qədər var ki, oğlan qucağında, evli kişi qucağında oturanlar. Mən səndən danışmıram ki, ümumiyyətlə danışıram. Niyə yanırsan? Burada söylüyorsa demeli özler o sözün sağ.